Amerika Birleşmiş Ştatları Rusiyanın 17 hissəyə bölünmüş xəritəsini dərc edib. Qeyd edilib ki, Rusiyanın Ukrayna ilə ondan əvvəl isə Suriya, Liviya, Gürcüstan və Çeçenistanla müharibəsi Kremlin imperiya xarakterini bütün dünyaya nümayiş etdirib. Ona görə də bu ölkə qərb sivilizasiyasına təhlükə törətmədən çoxlu hissələrə bölünməlidir. Hazırki baş verən proseslər, hərbi intervensiya Amerika Birleşmiş Ştatlarının da mövqeyində korrektələr etməsini gətirib çıxartmışdır. Artıq Amerika Birleşmiş Ştatları Rusiyanın parçalanmasının tərəfdarıdır və Rusiyaya qarşı tətbiq olunan iqtisadi sanksiyalar, məhdudiyyətlər və təzyiqlər də əsas etibarilə Rusiyanın daxildən müxtəlif subyektlərə bölünməsinə hesablanır. İqtisadi tənəzzül və müxtəlif problemlər, sosial narazılıqlar bu cür problemlərin də qarşıdakı dönəmdə qabarmasına gətirib çıxara bilər. Hesabatın müəllifləri belə bir əməliyyatın mənəvi və strateji zərurətinə əminliyi də ifadə ediblər. Sibir Respublikası, Uzaq Şərq Respublikası, Saxa Respublikası, Buryatiya, Tuva və Altayın görünüşünün onları cəlb etdiyini deyən strateqlər, Qərbdən Ural Respublikası və Komi adlanan subarktik ərazilərin də ortaya çıxacağını bildiriblər. Bölücülərin ssenarisinə görə, Şimali Qafqaz Federasiyasından Kalmıkiyaya və indiki Volqa Respublikasına qədər 8 anklav təşkil edilir. Rusiyanın parçalanması indiki halda qərb ölkələr üçün ABŞ üçün prioritetdir. Eyni zamanda Böyük Britaniya üçün prioritetdir. Çünki həm Rusiyanın böyük miqdarda oliqarxların aktivləri Böyük Britaniya və qərbin digər ölkələrinin banklarında saxlanılır, onları sıradan çıxarmağa çalışırlar. Digər tərəfdən isə Rusiyanın ərazisini parçalamaqla bir Rusiyanı dövlət olaraq mövcudan son qoymaq və böyük təhlükələrdən qaldırmaq istəyir NATO-ya qarşı. İki, Rusiyanın təbii sərvətlərindən lazımınca istifadə etməyə çalışır. Ona görə də düşünürəm ki, ABŞ-ın bu böyük strateji planı addım-addım bu istiqamətdə həyata keçirilir. Rusiyanı parçalanmaq sxeminin bütün müəllifləri bu arqumentdən çıxış ediblər ki, böyük ölkənin kötüyləri daim bir-biri ilə ədavətli olacaq. Bununla da vətəndaş qarşıdurmalarında kollektivlər qərbdə dəstək axtarışına çıxacaqlar.